Royal Shell'ın adı. Magistral. Magistral. Deməli saat 5'den, saat 5'den. Royal bizi duruzdurub ki, sizi aparam National Park'a, gölə və mühtəşəm şeylər görəsiniz. Arkadaşlar, deməli bir daha təkrar edirəm. Evdən saat 5'de çıxdığım üçün heç nə yeməmişik və Baker axtarıq, Baker'da tapmırıq. Bunun belə içi göşən şokolata bir şeymiş. Səbir çıxırsan qarşıdan. Deməli, bu dəfə evindən səbirinə düşdü və belə maraqlı böyük marketdən şeylər aldılar. Bu pizzadır. Sadəcə bükülmüş pizzanı. Büküblər pizzanı. Deyəsən hələ parkın içində girməmişik. Çünki bilet almağa olan yeri tapmamışıq. Əslində biz bileti almışıq. Bilet bir müddət əvvəl satılır. Hətta indi bitib də, yəni son günə gəlib buradan bilet tapa bilməzsiniz. Neçə gün əvvəldən almalısınız. Heç də gedirik onu aktivləşdirməyə və içəri girməyə. Bilet 40 eurodur. Normal bilet 40 eurodur. Tələbə bileti 25 eurodur. Və taxtadan körpü və pleçon kimi düzəldir. Parkın adı budur. Glitvichka Jezera National Park. Deməli, buradan giriş buradandır və dəhşətli növbə var. Nə qədər adam var. İndi buradan bileti yoxladırıq. Thank you. Deməli, park o qədər böyükdür ki, burada sizin xəritə falanınız var. Parkın özün application var, xüsusi. Parkın özün xüsusi application var, hansı yoldan gedəcək və s. seçirsən. Həmizə var, yox. Deməli, A, B, C, D, K yolu var və göstərir ki, bizə məsələn A yolundan geçsək 2-3 saada gəzirik parkın. Yəqin ki, əhəmiyyətli hissələrini göstəriblər. S yolunu geçsək 4-6 saada. Hansı ki, S yolundan gedəndə cəmiyə və qatara da minə bilirsən. Bu qatar səbəbi, məsələn, yəqin ki, balaca qatardır. S yolunu seçsək cəmiyə də minə bilirik. Burada daxildə, içəridə. B yolunda da var, K yolunda da var. Çox maraqlı. K yolu və 6-8 saatlıq yolu gəzildi üçün. Yanka. Dostlar, belə bir şey var burada. Bununla nə edirlər? Ay, oğlum. Wow. Sən gördün ibarət. Plastik götürürsün də hə, amma yanımızda deyil də o maşında. Çiməsən bir də. Bu deyil. Bu deyil. Baxın, bu insanlar yeriyə bu dağın belə quru qeyirlər. Buradan gəlirlər, şəhərin arxasından keçirlər deyirlər. Biz də görək, xara qədər gedə biləcəyik. Deməli, parkda, bu National Park'da 16 ədəd göl var. Bu bunlardan biridir. Üzən görməmişim hələ ki. We're headed straight for memory lane. Though I just met you, I see possible pictures of two framed on my wall. I've waited and I think you're the one. Charge my heart up. Keep on coming my way till you got me all to yourself. Ooh, this might be good. Ooh, this might be good between you and me. Some dreams filled with me, in love with you. You're my favorite preoccupation.
çörək, snack və qida. Saxlayardım ben. Nəysə, burada Səbinə ördəyə xəmir yedizdirdi, börək yedizdirdi. Ördək sabah belə qalacaq. Ama ye o yeyir, ziyan eləmir. İran sürsü şeydir, nə atsan yeyir. Allah qəh. Çok şok şok. Bu laflar kimə acaba? Az sonra. Bizə bir xəritə kestin. Haradan gəlmiş ora? Bura geldi, böyük şalaliyə getirdik. Birə-birə getirdik, burada. Allah, hələ o qədər yol gedəcək. Və hələ o qədər də yol gedəcək. I'm open for a quality man to soak my sweet love up. I could cook up some dreams filled with me in love with you. You're my favorite preoccupation. Cəmi turu bitmişdir arkadaşlar. İndi hiking'e gedirik. Yani yürüyüşdü. Sanki az yermişik kimi biraz da dağın hündürlüyə doğru tırmaşırıq. This might be good. This might be good between you and me. Dostlar, rəsmi olaraq 5 saatdır, 5 saatdır yeriyirik. Hamısı bu rüyanız batın. Gözəl hiking, sağlamlıq, idman. Əlində hələ yük var. Biz uşaq daşıyıq, biz də şikayət eləyəsiniz. Və bunlar uşaqlandı. 5 saatdır bu insanlar yorulmurlar. Biz özümüzə şey deyirdik ki, çox fiti, idmançı, həftədə 5 dəfə idmana gedirik. Həftədə 5 dəfə idmana getdiyimizdə təbii ki, hər videoda 10 dəfə deməliyəm. Deyirdik ki, biz belə bombayıq, amma biz belə olduq, maşallah bunlar. Biz hələ heç idman edəmirik. Siz də idman edirsə, bütün idmanda da qolubuzda uşaqla gəzirlər. Çox maraqlıdır. Amma 5 saat yerimək və yollar, yəni gördüyünüz kimi də belə daş, kəsək, körpü, ağac da biraz yorucudur, amma şahidi deyirəm, maraqlıdır. Dondurma aldıq və sizə su və dondurma növbəsini göstərmək istəyirəm. Mən birinci dondurma almadım ki, bəyənmədim vidin, dedim qəşəng olmaz. Amma qəhvəyə şokolad, ağ şokolad, qara şokolad, ağ dondurma, qəhvəyə dondurma, ortasında bir tən şokolad və karamelli üçün bir şey. Bəzən dostlar, ön yarğı çox pisdir, yoxlamadığınız şeyləri yoxlayın. Təşəkkürlər. Deməli dostlar, 8:12-də buradayıq saat. Haran saatıdır belə? 15:31-də. 15:31. Şeydir, duzu yox, qəbidə. Deməli dostlar, bayaqçı nugget, indi də bu makaron salatı yolda yeyirik. Dostlar, şoförü də yeyə, sürür, valla, nə deyək. Yəni, belə... Əlində döner yiyən şoför görmüşəm, salat yiyən. Vilka ilə bildiyim mədən sürətdə yolda salat yiyir. Deməli, bunu da ek şalat mənə sağ olsun. Atırıq. Yeni də bunu içirik. Və daha da qəşəyini bəyəndim mən bunu. Dostlar, yorğunluqdan ölürəm. Hiking-dən sonra heç dənizə də gedə bilmədim. Və dostlarımız getdi, biz ikimiz gəldik evə. Bu arada evimiz tam çəkəməyəcəm sizə. Düz 2 gündür artıq buradayıq, 1 gün yarımda. Amma o qədər qaça-qaçdayıq ki, ora gedək, bura gedək, onu görək, bura görək. Onu görək, çəkəməmişəm. İndi gedirik marketə, elə belə gəzmək məqsədi ilə. Belə. İndi marketə gəlmişik dostlar. Nesquik'in sirofunu görməmişdim, maraqlıdır. Qəşək maraqlı fikirdir.
Sürpən sulu versiyatda yani. Deməli burada hər yerdə belə şeylər var. Bu belə toz kimidir. Bundan deyir ki 6 litr qatırsan və sok. Hə, yub biçimidir amma hər yerdə var da. Yəni bildiyiniz hər yerdə bunu asıdılar. Toz kimidir qatırsan şey olur. Belə limonad olur. Mən ona baxıram ki, Milkanı hər cür qeyri-adi çeşidini görürəm dostlar. Dostlar, bu bizim səhər yeməyimizdir. Bir də necə duruyor? Səhər yeməyimiz, super. Elə bil ki, dənizin içində pişib bu yumurta. Axşam mən pişirəm. Səhər necədir? Biraz tuzlu çatım. Biraz tuzludur. Mən mələr böyük danış, YouTube-dan telif yiyəcəm. Mən böyük danış. Hə, hə, danış. Ya danışım, mənim öhdüm, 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 yumurta orada don seç. Açığımız var, yanda. Dostlar, bu biraz şey olub, azda da tuzda olub yeməyim. Sən ne vaxta özünüz? Hamdana ayrıca girmədin sən. Baxım, danışmıyam, bak, pəncərə açıb değiştirəm. Boşda buzalı. O zaman şey bir kulduz koyacağım ki. Yemesin.